May ayı ərzində Kliniki Tibbi Mərkəzin toksikologiya şöbəsinə zəhərlənmə səbəbi ilə 100 nəfər qəbul edilib. Şöbəyə qəbul edilən xəstələrdən 42 nəfər dərmandan, 24-ü sirkə turşusundan, 9-u etalondan, 3-ü dəm qazından zəhərlənən şəxslərdir. Həmçinin 6 nəfər allergik reaksiya, 11 nəfər ilan sancması, 1 nəfər göbələk, 4 nəfər anafilaksiya səbəbi ilə şöbəyə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq, zəhərlənən şəxslərin 5-i dünyasını dəyişib, onlardan 3-ü kişi, 2-si qadındır. Ölüm halları, dərman, sirkə turşusu, ilan sancması və etanol zəhərlənmələrindən qeydə alınıb.